Deməli, ümumi sınaq üçün məntiq sualları ilə davam eləyirik. 1-ci sualdan başlayaq. 1-ci sualda bizə mətnlə bağlı test tapşırığı verilib. Bunun üçün ən sadə hesablama üsulu, ən sadə yazma üsulu cədvəl üsuludur. Ona görə cədvəli aşağıda hazır formatda çəkmişəm ki, bir də vaxt itməsin. Deməli, oxuyaq mətni görək nə deyir. Deməli, eyni dayanacaqda avtobusamilə A, B, C, D, E və F adlı şəxslər. Şəxsləri yuxarı yazdım. E, deməli, bunlar avtobusdan ardıcıllıqla düşüblər. Və ardıcıllıq haqqında aşağıdakılar deyilir. Deyir ki, E adlı şəxs axırıncı dükandan əvvəl düşmüşdü. Aha, axırıncı düşəndən əvvəl nə deməkdir? Yəni bu 6-cı yox, 5-ci düşmüşdür. Aha, digər xanaları nə edirəm? qaralayıram ki, yəni bular da düşməyib də, yəni bir dənə dayanacaqda düşə bilər də. Eyniylə 5-ci yerdə başqa düşən olmadı ona görə. Sətir üzrə də buraları nəylədim, qaraladım. Sonra deyir, ikinci şərtdə deyir, B adlı şəxs birinci düşmüşdür. Aha. B-yə də plus qoydum birinci də. Digərlərini qaraladım. Və sonda deyir ki, C və A adlı şəxslər arasında bir nəfər düşmüşdür. Aha, bu nə deməkdir? Bu o deməkdir ki, məsələn, A 2-ci düşübsə, C neçənci düşüb? C də 4-cü düşüb. Bu hal ola bilər, bəli. Və ya xod A 3-cü düşübsə, C neçənci düşüb? Bu hal ola bilməz, çünki C ya 1-ci düşməli idi ya da 5-ci düşməli idi. Ancaq 1-lə 5-də düşənlər var. Ona görə də 3-cü sırada, yəni 3-cü düşən nə adı nəsi idi. Bunlar deyillər. Bunu bildik. Və 4 da 6 ola bilər. Bəlkə ya A 4-də düşüb C6-da və ya xodda C4-də düşüb A6-da düşüb. İndi baxaq cavablara. Bizdən də mütləq səhfi soruşur. A variantında deyir ki, avtobusun sonu avtobusdan avtobusdan sonuncu düşən A adlı şəxsdir. Aha. A adlı şəxs axırıncı düşsə Ə, deməli ondan dördüncü şəkil olur C olur. Yəni bu hal mümkündür də baxaq. Aralarında da y düşmüş olmuşdu. Bu mümkündür. B variantına baxaq. C adlı şəxs ikinci dayanacaqda düşmüşdür. C ikinci, bəli düşə bilər. A neçinci düşəcək? A da 4-də düşəcək. Aralarında da e, hər hansı biri düşə bilər. E, D və ya ud F düşə bilər. Bu halda deməli nədir? Mümkündür. C variantında deyir A adlı şəxs dördüncü düşmüşdür. Bəli. A4 düşsə C6 düşür və yaxud da C2 düşər, bu hal da mümkündür. D variantında deyir C3-cü düşmüşdür. C3-cü düşsə A ya, bu arasında A ilə C arasında bir nəfər düşmüş olmalıdır. Onda A ya 1-ci düşməliyi idi və yaxud da 4 5-inci düşməliyi idi. Ancaq 1-ci düşən də var, B düşüb 5-inci üçgəndə 7. Ona görə cavab nə olacaq? Mütləq səf C variantıdır.